Dünya malına insan sahiblənəndən sonra görürsən, güc, qüdrət, imkan sahibi olanda bir çoxlarında ücb və təkəbbürlük baş qaldırır. Xudpəsəndlik, egoistlik, mənəm-mənəmlik. Görürsən ki, insanlara onun baxışı dəyişir, insanlara fikri dəyişir. Amma unutmayaq ki, təkəbbürlə ucalan sonunda elə tək batacaq, tək boğulacaq. Yəni ki, bu bataqlıqda onu xilas edən belə olmayacaq. Əgər təkəbbürlüyə baxsaq, ilk yaradılışda edilən birinci günah elə təkəbbürlük olub. Şeytanın Allahın əmrinə boyun əyməməsi. Biz mələklərə Adəmə səzdə edin dedikdə, səcədu kulluhum illa iblis əba vəstəkbərə və kana minəl kafirin. O, iblisdən başqa boyun qaçırdı, boyun əymədi və təkəbbürlük etdi. Dedi, məni oddan yaratmısan, onu torpaqdan yaratmısan. Dünya fanidir. Bu faniliyi biz bilə-bilə bəzən yenə də elə öz işimizdə, öz düşüncəmizdədir.